Çağdayır. Hamının Çağdayev kimi tanıdığı Emin Babayev. Bizim kardeşimiz, fəxrimiz. Kardeşim, Allah seni uzatsın, Allah sana uzun ömür versin. Ailenle bir yerde xoşbaxt edersin. Bize çok görmesin Allah seni. Ruslan balanın xeyir işini görəsən. Nə bilim ya kardeşim, özümə burada nə dua eləmişəmsə, sənə də dua eləmişəm. Bundan yaxın Allaha, yaxın olacaq yeri yoxdur da elə bilirəm. Buradan sənə ən gözəl duaları kardeşim sənə eləyir. Sən bizim canımızsan, ürəyimizsən, qanımızsan. Sən yani nə bilim, kardeşsən də bir sözün. Çağdayır. Hamının Çağdayev kimi tanıdığı Emin Babayev. Bizim kardeşimiz, fəxrimiz. Kardeşim, Allah seni uzatsın, Allah sana uzun ömür versin. Ailenle bir yerde xoşbaxt edersin. Bize çok görmesin Allah seni. Ruslan balanın xeyir işini görəsən. Ne bilim ya kardeşim, özümə burada ne dua eləmişəmsə, sənə də dua eləmişəm. Bundan yaxın Allaha, yaxın olacaq yeri yoxdur da elə bilirəm. Buradan sənə ən gözəl duaları kardeşim sənə eləyir. Sən bizim canımızsan, ürəyimizsən, qanımızsan. Sən yani nə bilim, kardeşsən də bir sözün. Çağdayır. Hamının Çağdayev kimi tanıdığı Emin Babayev, bizim kardeşimiz, fəxrimiz. Kardeşim, Allah seni uzatsın, Allah sana uzun ömür versin. Ailenle bir yerde xoşbaxt edersin. Bize çok görmesin Allah seni. Ruslan balanın xeyir işini görəsən. Ne bilim ya kardeşim, özümə burada ne dua eləmişəmsə, sənə də dua eləmişəm. Bundan yaxın Allaha, yaxın olacaq yeri yoxdur da elə bilirəm. Buradan sənə ən gözəl duaları kardeşim sənə eləyir. Sən bizim canımızsan, ürəyimizsən, qanımızsan. Sən yani nə bilim, kardeşsən də bir sözün. Çağdayır. Hamının Çağdayev kimi tanıdığı Emin Babayev. Bizim kardeşimiz, fəxrimiz. Kardeşim, Allah seni uzatsın, Allah sana uzun ömür versin. Ailenle bir yerde xoşbaxt edersin. Bize çok görmesin Allah seni. Ruslan balanın xeyir işini görəsən. Ne bilim ya kardeşim, özümə burada ne dua eləmişəmsə, sənə də dua eləmişəm. Bundan yaxın Allaha, yaxın olacaq yeri yoxdur da elə bilirəm. Buradan sənə ən gözəl duaları kardeşim sənə eləyir. Sən bizim canımızsan, ürəyimizsən, qanımızsan. Sən yani nə bilim, kardeşsən də bir sözün. Çağdayır. Hamının Çağdayev kimi tanıdığı Emin Babayev. Bizim kardeşimiz, fəxrimiz. Kardeşim, Allah seni uzatsın, Allah sana uzun ömür versin. Ailenle bir yerde xoşbaxt edersin. Bize çok görmesin Allah seni. Ruslan balanın xeyir işini görəsən. Ne bilim ya kardeşim, özümə burada ne dua eləmişəmsə, sənə də dua eləmişəm. Bundan yaxın Allaha, yaxın olacaq yeri yoxdur da elə bilirəm. Buradan sənə ən gözəl duaları kardeşim sənə eləyir. Sən bizim canımızsan, ürəyimizsən, qanımızsan. Sən yani nə bilim, kardeşsən də bir sözün. Çağdayır. Hamının Çağdayev kimi tanıdığı Emin Babayev. Bizim kardeşimiz, fəxrimiz. Kardeşim, Allah seni uzatsın, Allah sana uzun ömür versin.
ailenle bir yerde hoşbaxt olasın. Bize çok görmesin Allah seni. Ruslan balanın xeyir işini görəsən. Nə bilim ya kardeşim, özümə burada nə dua eləmişəmsə, sənə də dua eləmişəm. Bundan yaxın Allaha yaxın olacaq yeri yoxdur da elə bilirəm. Buradan sənə ən gözəl duaları kardeşim sənə eləyir. Sən bizim canımızsan, ürəyimizsən, qanımızsan. Sən yani nə bilim, kardeşsən də bir sözün. Çağayev, hamının Çağayev kimi tanıdığı Emin Babayev, bizim kardeşimiz, fəxrimiz. Kardeşim, Allah seni uzatsın, Allah sana uzun ömür versin. Ailenle bir yerde xoşbaxt olasın. Bizə çox görmesin Allah seni. Ruslan balanın xeyir işini görəsən. Nə bilim ya kardeşim, özümə burada nə dua eləmişəmsə, sənə də dua eləmişəm. Bundan yaxın Allaha yaxın olacaq yeri yoxdur da elə bilirəm. Buradan sənə ən gözəl duaları qardaşım sənə eləyir. Sən bizim canımızsan, ürəyimizsən, qanımızsan. Sən yani nə bilim, qardaşsan da bir sözün. Çağayır. Hamının Çağayev kimi tanıdığı Emin Babayev, bizim kardeşimiz, fəxrimiz. Kardeşim, Allah seni uzatsın, Allah sana uzun ömür versin. Ailenle bir yerde xoşbaxt olasın. Bize çok görmesin Allah seni. Ruslan balanın xeyir işini görəsən. Nə bilim ya kardeşim, özümə burada nə dua eləmişəmsə, sənə də dua eləmişəm. Bundan yaxın Allaha yaxın olacaq yeri yoxdur da elə bilirəm. Buradan sənə ən gözəl duaları qardaşım sənə eləyir. Sən bizim canımızsan, ürəyimizsən, qanımızsan. Sən yani nə bilim, qardaşsan da bir sözün. Çağayev. Hamının Çağayev kimi tanıdığı Emin Babayev, bizim kardeşimiz, fəxrimiz. Kardeşim, Allah seni uzatsın, Allah sana uzun ömür versin. Ailenle bir yerde xoşbaxt olasın. Bize çok görmesin Allah seni. Ruslan balanın xeyir işini görəsən. Nə bilim ya kardeşim, özümə burada nə dua eləmişəmsə, sənə də dua eləmişəm. Bundan yaxın Allaha yaxın olacaq yeri yoxdur da elə bilirəm. Buradan sənə ən gözəl duaları qardaşım sənə eləyir. Sən bizim canımızsan, ürəyimizsən, qanımızsan. Sən yani nə bilim, qardaşsan da bir sözün.